Bura kəpənəkçinin köhnə yurt yeri. Bura bədəlinin məhləsi düşürdü, xasıllı məhləsi düşürdü. Eləmə cavan oğlan. Gözəllik, təbiət. Bax, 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 qar. Qoyun sürüsü, bax. Təbiətimiz. Cənnət təmiz hava gəlir. Təmiz hava, deməli cənnətin ortası buradır. Belə bu dərənin qaşı da bütün kəpənəkçi məhəlləsi düşürdü. Bütün adlarını demirəm, bütün bu dərə qar olurdu. İndi bu il nəsə qar yoxdur. Yaxşı istilik olduğuna, yağış olduğuna qar əriyik. Bura ən burada otduğumuz, bu durduğumuz yer bədəlinin xasılının yurt yeridir. Bundan aşağı Zərgəranlı, Mustafallı, Qaraxeyrullahın məhəlləsi. Yolçullu, namazdı, Hacı Məmməddi, indi bütün boşdur. Yaxşı oğlanlar istəyirəm, gələ, yələr, içələr, kef çəkələr, o vaxtları yadlarına salarlar. Bax, gözəl məkan buradır. Bundan qarı su gedirdi, ha nəsə?